Dostlar, sona kadar izlemenizi xahiş edirəm. Her şeyi siz öz gözünüzden görüp ve başa düşeceksiniz. Ve siz deyirdiniz ki, boş boş danışırsınız, böyle şeyler yoktu. His yoktu, o yoktu. Bəs buna ne diyeceksiniz? Sonuna kadar bakın, özünüz başa düşeceksiniz. Tarihler, sübutlar. Ağıl, his bu demektir dostlar. Bu. Artık buna bir söz demek üzere. Nakişilikdir, bence. Nakişilik. Yok olma diye. Oldu, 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 oldu. Oldu, düz dedim bana. Qızılca xəstəliyi təhlükəsi getdikcə artır. Ən qorxulusu odur ki, qızılcadan həyatını itirən uşaqlar var. Bugün 195 nömrəli tam orta məktəbin şagirdi qızılcadan vəfat edib. Bildirilir ki, şagird bir neçə gün öncə qızılca xəstəliyinə yoluxub. Təəssüf ki, onun həyatını xilas etmək mümkün olmayıb. Artıq bir həftə ərzində ikinci ölüm faktı qeydə alınır. Deməli, təhlükə kifayət qədər ciddidir. Necə edək ki, belə faciə deyək, çünki hər uşaq ölümü faciədir. Belə faciələr yaşanmasın, necə davranmalıyıq, sıradakı sujetimiz bu barədədir. Qaradağ rayon Qobustan qəsəbəsi 195 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdi qızılca xəstəliyindən dünyasını dəyişib. Bu barədə məktəbin direktoru Laçın Hüseynli məlumat verib. Direktor bildirib ki, son 5 gündə məktəbdə qızılcaya 200-dən çox yoluxma faktı qeydə alınıb. 24 noyabr 2023-cü tarixdə məktəb rəhbərliyi tərəfindən aparılan şahid davamətinin yoxalması zamanı davamətin aşağı düşməsi halı müşahidə olunmuşdur. Məktəbin 4-cü sinif şagirdi 27 noyabr tarixdən dərs prosesində iştirak etməyib, valideyn evladının qızılca xəstəliyinə yoluxduğunu bildirmişdir. Bənzər hadisə ötən həftə Kürdəmirdə də qeydə alınmışdı. 4 yaşlı Rüfət Qəribli də qızılcaya yoluxma səbəbindən dünyasını dəyişmişdi. Araşdırmadan sonra o da məlum olub ki, azyaşlı qızılcaya qarşı peyvənd olunmayıb. Səhiyyə Nazirliyinin həkim eksperti Nigar Bayramova əmindir ki, qızılca əleyhinə peyvəndlərdən artıq 60 ildir ki istifadə edilir və indiyə kimi hər hansısa təhlükəsinə, fəsadlarına dair bircə fakt belə qeydə alınmayıb. Bir çox valideynlər isə hələ də tərəddüd edirlər, amma unudurlar ki, bununla öz övladlarının həyatına təhlükəyə atırlar. Peyvəndlər bugün uşaqlarımızı ölür. Siz dostlarım, tabii ki menden yine de inceyeceksiniz, bad haber diyeceksiniz, millete stres veren diyeceksiniz, her şeyi Allah bilir diyeceksiniz, onun elinde de diyeceksiniz, incimeden menden. Birdenbire indi zarılıyorum, giderken bir yüreğime bir şey damdı, bilmiyorum. Təmizliyinə çox fikir verməyinizi xahiş edirəm. Həm koronavirus, həm də koronavirusdan sonra hər hansı bir düzdür, çox apasın olar olmaz deyə bilmərəm. Bu yara tipli bir xəstəlik ola bilər. Əsasən də uşaqları təmizliyə riayət etməliyik.